1-3 aprel tarixlərində cəbhə xəttində baş vermiş münaqişə ilə bağlı AQDA Azərbaycan Araşdırma Şirkəti Bakı şəhəri üzrə sorğu keçirib. Sorğuda iştirak etmiş 400 sakinin 97%-i Azərbaycanın cəbhə xəttindəki hərbi fəaliyyətini dəstəklədiyini bildirib. Tədqiqat çərçivəsində fikri öyrənilən sakinlərin 86%-i təxribatın Ermənistan tərəfindən törədildiyini düşünür. Əhalinin yarıdan çoxu, 65%-i isə hərbi əməliyyatların davam etdirilməsinin tərəfdarıdır. Sakinlərin 85%-i Azərbaycanın hərbi əməliyyatları davam etdirəcəyi təqdirdə Ermənistan ordusunun işğal etdiyi Dağlıq Qarabağ və ətrafdakı 7 rayonun ərazisindən çıxarılacağına əmindir. Biz ICT, yəni Globalın Azərbaycan nümayəndəliyi ICT Azərbaycan və biz ICT olaraq, yəni ICT ailəsi olaraq araşdırma ilə zaten məşğuluq və mütəmadi olaraq bu və ya digər mövzularda araşdırmalar edirik. Bunlar sifarişlər əsasında və ya qeyri sifarişlər əsasında baş verir. Xüsusən cəmiyyətlərə, işlədiyimiz ölkələrdə cəmiyyətlərə maraqlı olan mövzularda biz özümüz sifarişçi qismində çıxış edirik və həmin məsələləri işləyib cəmiyyətin, ictimaiyyətin fikrinə çatdırırıq. Azərbaycanla bağlı gəldikdə isə aprel ayında həmin hadisələr, həmin necə deyirlər, əməliyyatlar bütün ictimaiyyətin diqqət mərkəzində idi və düşündük ki, bu mövzuya toxunmamaq bizim tərəfdən, yəni peşəkar olmazdı və bu mövzunu işləməyə qərar verdik. Sifarişçi olaraq da yenə də özümüz çıxış etdik və bu bütün bizim resurslarımızın çərçivəsində baş verdi. Odur ki, yalnız Bakı şəhərinə aid edə bildik və mat boyunda da biz bildirdik ki, əgər dövlət təşkilatları, beynəlxalq təşkilatlar bizə maliyyə yardımı etsələr, biz bunu bütün Azərbaycan üzrə həyata keçirə bilərik. O ki, nəticələrə qaldıqda isə biz nəticələri respondentlərin dediklərini olduğu kimi rəqəmlərdə sizə göstərdik. Telefon sorğusu həyata keçirilmişdi, amma maddi dəstəyimiz olsa biz bunu üz-üzə müsahibələri qapı-qapı da keçirdə bilərik. Azərbaycan üzrə doğrudan da zənglər çətin etmək nə üçün? Bakı şəhəri reprezentativ olaraq telefonlaşdırıldığı halda heç də Azərbaycanın bütün regionları və kəndləri telefonlaşmayıb. Odur ki, biz reprezentativ Azərbaycan adından danışmaq üçün telefon bizə artıq əl vermir Azərbaycan üçün. O halda biz qapı-qapı getməliyik. Qapı-qapı, yəni bütün insanların evləri döyülməlidir, respondentlərin. Və həmin respondentlərin evlərinə getmək, oradan müsahibə almaq kifayət qədər yəni maliyyə itkisi aparır. Biz öz əməkdaşlarımızı cəlb edə bilərik, amma nəzərə almaq lazımdır ki, bizim əməkdaşlarımız bütün Azərbaycanı birdən-birə əhatə edə bilmir. Bu baxımdan düşünürük ki, əgər tədqiqatın daha da genişləndirilməsi, dərinləşdirilməsi, digər qonaqların qeyd etdiyi kimi müxtəlif qruplar üzrə aidiyyatını istəyirlərsə, o zaman bizə maliyyə dəstəyi lazımdır.